İsa peyğəmbər yəhudilərə gəlməzdən əvvəl Fələstində nələr baş verirdi? Yulius Sezar'dan sonra Romalılar ələ keçirdikləri ərazilərdə sinkretizmi təbliğ edirdilər. Yəni hər xalq öz adət-ənənələrinə, inanclarına uyğun olaraq idarə edilirdi. O zamanlar yəhudilərin başçısı Roma imperiyası altında fəaliyyət göstərən Herod idi. Onlar Romaya bağlı yarı müstəqil krallıq edildilər. Daimi olaraq Roma hakimiyyətinə vergi ödəyir, hesabat verirdilər. Və bu şəkildə xarici güc tərəfindən idarə olunmaq bəyan İsrail arasında, yəni İsrail ovodları arasında böyük qəzəbə, böyük nifrətə səbəb olmuşdu. Onların məbədləri belə dağıdılmışdı. Yehudilərin başçısı olan Herod isə miladdan öncə 37-ci ildən başlayaraq miladdan sonra 4-ünə qədər çox zülümlərlə bu hakimiyyəti əlində saxlamışdı. O özünə rəqib gördüyü kəsləri hakimiyyətinə təhdid ola biləcək hər kəsi öldürdürürdü. Və bu münvallə də o zamanki yehudi xarakterini İbrahim xarakterini, tək Allahlılıq inancını gücdən Fələstinindən uzaqlaşdırardı. Və əvəzinə o Fələstini turizm mərkəzinə çevirməyə fokuslanmışdı. İdarə etdiyi ölkə tək bir ilahın olduğuna inananların yaşadığı bir ölkə olmasına baxmayaraq, o bu ərazilərdə heykəllər belə uzatmışdı. Və bu məzmunda olan hər şey artıq yəhudi xalqını boğaza yığmışdı. Onlar bən İsrailə gələcək və onları bu zülməndən, bu zillətdən xilas edəcək məsih kim olacağı haqqında düşünürdülər. Xalqın diqqəti kənardan gələcək və bu zülümdən onları azad edəcək bir məsihə yönəlmişdi. Həmçinin yəhudilər düşünürdülər ki, bu qurtarıcı Davud oğlu əl-məsihdir. Onlar Davud (aleyhissalam)un nəslindən olan bir qurtarıcını gözləyirdilər. İncildə bir çox yerdə məsihlərdən bəhs edilir və bütün məsihlər peyğəmbər olmullar. Məsələn, kral, peyğəmbər yaxud ravvinlərdən ola bilərlər. Buna görə də Yahudilikdə Davud alayhisəlamın peyğəmbər və ya sadəcə kral olub olmadığını mövzusunda böyük bir fikir ayrılığı da var. Məsih müqəddəs bir xilasçı anlamına gəlir. Dini bir termin olaraq Məsihin əsas məqsədi Allahın padşahlığını yer üzündə tətbiq etməkdir. Yer üzündə Allahın hökmünü bərqərar etmək, xüsusən də Süleyman məbədini uzatmaq, qüdsü yenidən qurmaq, Tövratın qorunması və onunla dünyanı idarə etmək idi. Məsihin xüsusiyyətləri bunlardan ibarətdir. O bir lider olmalı, Yahudiliyət taba olan qanunlarla idarə etməlidir, hökm verməlidir. Ortodoks Yahudilikdə Məsih inancı 13 şərtdən biri sayılır. Bu səbəblə də zühur edəcək olan, Allahın qanunlarını yenidən bərqərar edəcək olan, Allahın qanunları ilə idarə edən və xüsusilə də məbədi bərpa edəcək olan bir Məsihə inanmaq Yahudilərin əsas inanclarındandır. Amma ən əsas diqqət yalnız məbədin bərpasına yönəlmişdi. Görəsən kim gəlib məbədi bərpa edəcək deyə düşünürdülər? Bu kontekstdə isə məsih kimi baxılan bir çox insan var idi. Buna görə də məsih heç bir zaman Allahın övladı ola bilməzdi və ya insanların günahları üçün ölmüş biri də ola bilməzdi. Yehudilərdə belə bir anlayış yoxdu. Eyni zamanda məsihə siyasi hakimiyyəti bəyan İsrailə qaytaran güclü və nüfuzlu bir şəxs olaraq baxılırdı. Belə olan halda isə inancda problem olduğuna görə din və mədəniyyət anlayışı da ortadan qalxırdı. Artıq yehudilərin əsas diqqəti bir daha siyasi hakimiyyətə və müxtariyyətə sahib olmaq idi. Məsələn, Fars kralı Kir də müqəddəs Məsih kimi görülürdü. Çünki o Babilləri məğlub edib məbədi yenidən tikdirmişdi. İncildə Zəbur 137-ci bölmün 8-ci ayəsində: "Ey Babil, sən məhv olacaqsan. Bizə etdiyin əməllərin əvəzinə sənə verən kimsə xoşbəxtdir." 9-cu ayədə isə: "Körpələrinizi tutub onları qəyəyə vuran nə bəxtiyardır" deyilir. Yehudilərin nancına görə məbədi bərpa edən bir məsihin xüsusiyyətləri bu idi və bən İsraildən olmayan fars kralı Kir Babilin məğlub edərək məbədi bərpa etdiyi üçün ona bu ad verilmişdi. Beləcə onu məsih olaraq görürdülər. İsa peyğəmbərdən 160 il əvvəl də Yehuda Makabeus adlı biri uğurlu bir isyanı rəhbərlik etmişdi. O dövrdə Selefkilər imperiyasına qarşı mübarizə aparmış və quds məbədini onlardan təmizləmişdi. Hanuka xatirəsi də burada qeyd edilir. Burada əsas fikir məbədin və müxtariyyətin bərpası, təcrübə və idarəetmə qabiliyyəti idi. Həqiqətən İsa peyğəmbər dövründə Quds şəhəri üçün edilən mübahisələr və ideyalara qədər nələr baş verdiyinə dair çox açıq faktlar var. National Geographic kanalının İlk İsa adlı sənədli bir filmi var. Mövzu ilə maraqlananlar baxa bilərlər. Tarixdə olanları çox gözəl şəkildə səhnələşdirib və izah ediblər. Bu film Simon adlı bir insan haqqındadır. O Məsihin doğulmasından cəmi 4 il əvvəl olmuşdur. Və o videonun əvvəlində danışılan Herodun qullarından biri idi. O həmçinin çox güclü və çox hiyləgər idi. O Herodun Əriha şəhərindəki sarayını və digər saraylarını da yandırdı. Beləcə Heroda qarşı böyük isyanlar başlattı. Zalımlığa qarşı isyan qaldırdığı üçün isə bir çox insan onun məsih olduğunu düşünməyə başladılar. Çünki başqaları tərəfindən Heroda edilməmiş çox şey etməyə müvəffəq olmuşdu. Ancaq bir az sonra o da tutuldu və başı kəsildi. Bir sözlə O zamandan İsa aleyhissalamın gəlişinə qədər bir çox insan özünü məsih adlandırmışdı. Bu adın uğrunda daim mübarizə gedirdi. Hətta indi də ara sıra sosial şəbəkələrdə özlərinin məsih və ya Mehdi olduğunu iddia edənlər peyda olurlar. Bu cür insanlar mən Mehdiyəm, mən Məsihəm, Zülqarney ilə bu yaxınlarda görüşdüm kimi gülünc iddialar irəli sürürlər. Beləliklə insanlar bu cür fikirlərlə o dövrdə daim axtarışda idilər. Bu dövrdə bir çox siyasi səbəblərə görə də məsih anlayışı tam fərqli istiqamətdə formalaşmışdı. Bu tipdə daha çox video üçün YouTube-da bəyinə kanalına abunə olmağı unutmayın.